Yani komanda çıxdı, çox işlədi. Birinci isə daha da topu kontrolü biz eləyirdik. İkinci isə bəlkən biraz əziyyət çəkdi, amma istədiyimizə gəldi. Yəni bura gəlmişdik, bilirdik ki, komandanın biraz həm zəif yerləri, həm güclü yerləri. Yəni bundan da biz demək olar ki, istifadə elədik bəzi momentləri. Ola bilərdi ki, daha da çox qol vuraq. Futbol elə oyundur ki, çox boş olmalı olmazdı. Ona görə də evdə də ciddi oynamaq lazımdır, ciddi hazırlaşmaq lazımdır. Yəni evdə də komanda onlarda çox güclü oyunçular var, çoxsu veteran futbolçulardır, yəni yaşlı futbolçulardır. Görsənir ki, bunların oputları çoxdur. Yəni hasat olmayacaq, fikirləşmək lazımdır ki, evdə də çətin olacaq. Amma hər şey eləyəcək ki, bu mərhələni keçək.